hadisələr baş verir. Yəni ki, bizim gözlənilmədən yaxşı mənada da axarlar olur. Məsəl üçün, biz heç o vaxta xəyalımıza gətirə bilmirdik ki, bir gün sərhədlər açılar və biz asanlıqla, rahatlıqla gedib gələ bilərik. Bizim Azərbaycanlılar Opuzada Apollo'ya gediblər 1960'da. Mən Rəcəvi ki, məndən Rastatüsədə, məndən Bahəm getdi Londona, o getdi Avropada, Apollo'nun adını, formulasını o yazdı. Ya böyük qəlbi cərrahları Azərbaycanın da Qayz hospitalında. Ya təvazökarlıqdan uzaq düşməsin, mənim qızım Sara Nobel prizini aparıbdır genetik nörolojiyada. Bizim Sina müəllim ki, indi Tazaqdan, Amerikadan gəlib bizə qonaqdır burada, böyük arşitektdir Sina Nurazər, böyük tanınmış adamdır. İranın tarixində də elə Azəri türkləri böyük-böyük nəqşlər salıblar. İctimai televiziyadan niyə razıyam? İctimai televiziyon bizim ənənələrimizə, bizim mədəniyyətimizə, bizim özlüyümüzə o qədər proqramlar qoyur ki, məni xoşal edir. Sizin bu qurultayı şey qoydunuz, Bakı və Təbriz qurultayı azadı tədbirini və Şəhriyarın məsələn tədbirini qoydunuz, yenə də London dər yerdə tamaşa elərdik, mən özüm də iştirak edirəm. Bu böyük hadisədir bizim üçün. Mənim Azərbaycanım var, mənim əyam Londonda möhkəmdir yerdə. Bir də bir rəhmətli Xeydər Əliyev mənə 1998-də idi də Bahəmidox və 94-də söhbət elədi. Bir nəyin yoxdur ki, burada hər şeyim var. Dedim, bir şeyim yox idi mənim deyəcə. Mənim vətənim yox idi. O zaman ki, mənim Azərbaycan müstəqil oldu, London, dünya mənim əyamın anında möhkəmdir. Onu adam çıxmasa vətənlərin, onu hiss eləyəməz. Yəni, ümid ilə yaşayın ki, bizim dilimizdə olacaq. Qarabağımız da azad olacaq. Mən fəxr eləyəm ki, mən Azərbaycan deyəm. Çox sağ olun, Qamca müəllim. Mən istəyirəm sizdən sağolaşım və tamaşaçılarınıza bir daha təqdim edəyəm. Qonağımız kim idi? Dünya Azərbaycanlılarının Əlaqələndirmə Şurasının sədr müavini, Edinburgh Universitetinin professoru, Qamca müəllim Səbri Təbrizi idi.